Gece düşür, şehir yatır. Ama bazı insanlar gece ile birlikte uyanır. Onlar ses aktarmır, onlar öz seslerini yaradır. Bu şəhər beton, küçələr soyuq. Hər bina bir sirri, hər küçə bir duyğu. İşıqlar yanır, amma qaranlıq dərin. İnsan öz yolunu tapır öz izindən. Qapşon başımda külə üzümə dəyər. Sustuğum əra məni daha da böyüdər. Bir tərəfdə qurd səbrin simvolu, bir tərəfdə qarğa. Xəbərin yolu, biz yalnız mahnı yazmırıq. Gecələr fikirlər doğulur, səssiz küçələr. Bir söz dəyişər, bənzən bir insanı bir ilim dəyişər. Bəzən sabah bir səs, bir yol, birlik. Sözümüz ritmimiz həyat, biz susmuruq. Sadəcə doğru zamanı gözləyirik. Host bu ad sadəcə ad deyil, bu bir yolun başlanğıcıdır. Hamı danışır, razı dinləyir, hamı görünür, razı seçilir. Biz isə səssiz işləyənlərik, sabahı bugündən quranlarıq. Bir masa ətrafında fərqli fikirlər, hər kəs danışar, hörmət dəyişməz. Musiqi bizi birləşdirər, düşüncə bizi irəli aparar. Məqsəd şöhrət deyil, məqsəd iz qoymaqdır. Adımızı divarlara yox, insanların yaddaşına yazmaqdır. Kurt gecədə olayır, qarğa səhəri xəbər verir, şəhər dəyişir. İnsan dəyişir, amma prinsip dəyişmir. Biz qorxudan yox, iradədən doğduq, nifrətdən yox, ümiddən danışdıq. Hər ritim bir addım, hər misra bir nəfəs. Yıxılsaq da qalxarıq, çünki yolumuz bitməz. Host bir nəfər deyil, host bir ailədir. Mikrofona toxunan hər əl yeni bir tarix yazır. Burada sözün dəyəri var, bura hörmət ilk qaydadır. Burada musiqi var, burada fikir var, burada gələcək var. Gecə yenə qaranlıq olacaq, şəhər yenə işıqlanacaq. Kimsə yenə susacaq, kimsə isə danışacaq. Biz danışanlardanıq, biz yazanlardanıq, biz yaradanlardanıq. Host bir səs, bir yol.